Prezident İlham Əliyevin Davos Dünya İqtisadi Forumunda bu ilki iştirakçını e, siyasi təhlilçilər, əlamətdar, hadisə kimi dəyərləndirilirlər. E, bəli, forumun əsas məqsədi aydındır. Dövlət və hökumət başçılarının, beynəlxalq təşkilatların, elm adamlarının, nüfuzlu siyasətçilərin, iqtisadçıların, biznes insanlarının iştiraki ilə yeni iqtisadi layihələrin müzakirələrinin keçirilməsini təşkil etmək. Təhlilçilər hesab edir ki, iqtisadi xarakter daşımasına baxmayaraq Forum dünyanın gündəminə beynəlxalq münasibətlərə də ciddi təsir etmək gücündədir. Həmçinin dünyanın iqtisadi mənzərəsini şəkilləndirməsində də önəmli rol oynayır. Burada irəli sürülən yeni fikirlər, təkliflər qlobal iqtisadiyyata yeni istiqamətlər verir. Davos Forum eyni zamanda iqtisadi güc mərkəzlərinin bir-biri ilə dialoqu və dünya iqtisaiyyatına hesabat xarakteri daşıyır. Enerji təhlükəsizliyi kimi problemlərin mövcud olduğu indiki dövrdə Siyasi liderləri, iş insanlarını və vətəndaş cəmiyyəti qurumlarının rəhbərlərini bir araya gətirən Davos İqtisadi Forumu sözsüz ki, bir çox məsələlərin müzakirəsinə və vacib qərarların qəbuluna ərverlişli mühit yaradır. Siyasətçilər vurğuluyorlar ki, qlobal problemlərin müzakirə olunduğu və dünyanın iqtisadi həyatında önəmli qərarların verildiyi Dünya İqtisadi Forumuna Prezident İlham Əliyevin növbəti dəfə dəvət olunması dövlətimizin başçısının beynəlxalq aləmdəki yüksək nüfuzunun göstəricisidir. Keçirilən görüşlərdən aydın olur ki, artıq dünya dövlətləri, dünyanın qlobal transmillli şirkətləri Azərbaycan olmadan Orta Dəhliz layihəsinin reallaşa bilməyəcəyinin fərqindədirlər. Cənab prezident İlham Əliyev yəqin ki, dünyanın gələcək tarixinin Orta Dəhliz layihəsinin əsas müəlliflərindən, əsas təşəbbüskarlarından biri kimi düşəcəyidir. Forum Azərbaycanın iqtisadi və nəqliyyat kommunikasiya imkanlarını enerji layihələrini bir daha təqdim etməsi baxımından əhəmiylidir. Prezident İlham Əliyevin rəhbərliyi ilə Azərbaycan Avropa İttifaqı ölkələri və digər dövlətlərlə müxtəlif sahələrlə yanaşı iqtisadi sahədə də əlaqələrini genişləndirməkdədir. Davos İqtisadi Forumunda keçirdiyi görüşlər bir daha Azərbaycanın bu gün dünyada nə qədər güclü olduğunu və ölkə prezidentinin dünyada siyasi lider olduğunu təsdiq etdi. Azərbaycan prezidenti 6-15-ci dəfədir bu forumun işində iştirak gəlir və həm forumun təşkilatçıları, həm forumun daimi iş, iştirakçıları tərəfindən yaxşı tanınır. Cənab prezidentin çıxışı, həm onun görüşləri, həm də əldə olunan ə, razılıqlar ə, ondan xəbər verir ki, Azərbaycana ə, olan diqqət ə, dünya ə, həm biznesi, həm iri ölkə hər tərəfindən, ə, regional tərəfdaşlarımız tərəfindən ə, diqqət ə, ə, artır. Bir çox şirkətlərlə keçirilən görüşlər göstərir ki, Azərbaycan təkcə karbon hidroqen resursları, qaz ehtiyatları baxımından deyil, həm də enerji, yaşıl enerji baxımından dünyada gələcəkdə lider dövlətlərdən biri olmağa hədəflənməkdədir. Azərbaycan ə, ən yeni texnologiyaları ə, özünün həm idarəetmə sistemində, həm ə, iqtisadi sistemdə tətbiq etmək niyyətlərini burada keçirilən görüşlərdə nümayiş etdirdi və bütün bunlar Azərbaycanın çox parlaq e, gələcək inkişafından xəbər verir. E, bir daha cənab prezidentin e, dünyada hansı səviyyədə qəbul olunan bir lider olduğunun göstəricisidir. Davos forumu işğaldan azad olunan ərazilərimizdə yeni iqtisadi imkanların reallaşmasına, yaşıl və bərpa olunan enerji sahələrinin investisiya cəlb edilməsində mühüm töhfə verəcək. Tövlükdə Azərbaycan prezidentinin son illər beynəxalq tədbirlər çərçivəsində keçirdiyi ikitərəfli və çoxtərəfli görüşlər apardığı müzakirələr ölkəmizdə bərpa olunan enerji sahəsində daha çox sərmayənin və texnologiyanın cəlb edilməsinə imkan verəcək. Eyni zamanda bu Qarabağın və Şərqi Zəngəzurda iqtisadiyyatın inkişafına təkən olmaqla həmin ərazilərə investisiyaların cəlb edilməsini sürətləndirəcək.